Azərbaycan xalqı 20 yanvarın 31-ci ilini hüzünlə, ağrıyla yox, qələbə ilə qeyd etdi. Şəhidlər xiyabanında gənclər bu il daha çox idi. Onların arasında Qarabağ torpaqlarının, Şuşanın nə qədər qəhrəmanı var. Bu gənclər vaxtilə 20 yanvar faciəsinin özəyində dayanan Qarabağ münaqişəsinin qaliblərdir. İndi də 20 yanvar şəhidləri ilə öz sevinclərini, qalibiyyətlərini bölüşməyə, qisas aldıqlarını deməyə gəlmişdilər. Dinləyənə qədər nə qədər gəlib ziyarət eləmişik. Hələ belə bir doğum hisslər olmayıb bizdə. Bu gün qələbə ilə gəlmişik biz bura. 2021-ci ilin anım təqviminə 20 yanvar məhz vətən müharibəsində iştirak edən gənclərin sayəsində Vəhdət Milli Birlik Günü kimi yazıldı. Şəhidlər xiyabanı qələbə sevincilərinin qeyd edildiyi məkana çevrildi. Ona görə də biz Şəhidlər xiyabanına bugün bütövlükdə bir Azərbaycan insanı olaraq bir matəm yerindən daha çox, hansısa bir deyək ki, kədəri bölüşmə yerindən daha çox qələbəni paylaşmaq, gələcəyin məsuliyyətini daşıdığımızı ifadə etmək, onu göstərmə mənasında çıxmağa başlamışıq. Hətta mən düşünürəm ki, biz Şəhidlər xiyabanında o kədərli melodiyaları da artıq yavaş-yavaş biz Mehteran marşı ilə, zəngi ilə, başqa formalarda insanı qələbiyə çağıran, insanın qələbə ruhunu oyadan bir demək səslənişlərə, çağırışlara çevirməliyik. Həm də bu gənclərin bu qədər axın etməsi, bu qədər simbolikalarla bu prosesi müəyyən dərəcədə daha zənginləşdirməsi sevindirici haldır. Qarabağ savaşında yüzlərlə gəncin səfərbərlik idarəsinə axışması, Azərbaycanın azadlığı üçün, torpaqlarımızın işğaldan qurtuluşu üçün qanını fəda eləməsi, sağlığını fəda eləməsi Qarabağ haqqında ancaq filmlərdə, televiziya verilişlərində, kitablarda nələrsə informasiya olaraq əldə etmiş insanların qəlbində olan Qarabağ duyğusu bəlkə də orada yaşamış insanlardan daha artıq özünü biruzə verdi. Ona görə də bu gəncliyin göstərdiyi bu yüksəliş, gəncliyin göstərdiyi bu performans həqiqətən ürək açıcıdır və insanı sevindirir ki, demə müstəqilliyimizi qoruyacaq bir nəsil yetişdi. Fazil Mustafa deyir ki, son hadisələr cəmiyyətdə şəhidlik fenomeni yaratdı. Müstəqilliyə olan yanaşmanı dəyişdi. Son Qarabağ savaşı və orada Azərbaycan əskərinin göstərdiyi qəhrəmanlıq, orada tökülən şəhid qanları, o insanlar ki, o iradə nümayiş etdirdilər, canlarını qurban verdilər, sağlamlıqlarını qurban verdilər, yüzlərlə qazimiz bu qəhrəmanlığın bilavasitə müəllifi oldu. Və belə bir vəziyyətdə insanlarda bir düşüncə dəyişikliyi baş verdi. Və o düşüncə dəyişikliyi nə idi? Artıq şəhidlər xiyabanına gəliş müstəqilliyin mahiyyətini anlama, daha dərindən dərk etmə mənasına gəlir. İnsanlar məhz bu şəhidlik fenomeni üzərindən müstəqilliyi dəyərləndirməyə başladılar. Ona görə də diqqət eləyirsə bugün dünənki ziyarətdə və bugünkü ziyarətdə yüzlərlə insanın bura gəlməyi özü üçün borc sayması bu müstəqilliyə verilən bir dəyərdir. Onun artıq əhəmiyyəti Azərbaycan vətəndaşı üçün, bütün Azərbaycan insanı üçün tam mənada dərk olunub. Şəhidlərin azadlıq, istiqlaliyyət uğrunda tökdükləri qan yerdə qalmadı. Müstəqil Azərbaycan dövləti quruldu və bu dövlət bugün ən güclü dövrünü yaşayır.